Xəbər verdiyimiz kimi, ötən gecə saat 23:46 radələrində Tovuz rayonunun Ermənistanla həmsərhəd olan Ağdam kəndi istiqamətində atışma başlayıb. Baku WS-in bölgə müxbirinin verdiyi məlumata görə, düşmən tərəfi xırda çaplı silahlardan atəşkəs pozub. Silahlı qüvvələrimiz tərəfindən düşmənin layiqli cavabı verilib. Məlumat üçün bildirək ki, ötən gün günorta saatlarında erməni tərəfi atəşkəsi pozub. Təxminən 22:00 radələrində isə cəbhə bölgəsi istiqamətində yanğınlar törətməyə başlayıb. Hazırda cəbhədə nisbi sakitlik bərpa olunub. Təxminən 25-30 dəqiqə davam edən intensiv atışma zamanı düşmən cavab atəşi ilə tam susdurulub.